Rusiya Lvovdakı hərbi zavoda strateji bombardmançılardan zərbə endirib. Məlumatı Ukrayna Silahlı Qüvvələri yayıb. Ukrayna Silahlı Qüvvələrinin Qərb Komandanlığından verilən məlumata görə Lvov aeroportu rayonuna zərbələr X-55 qanadlı raketlər ilə endirilib və bu uzaq mənzilli aviasiya raketləri və daşıyıcılarıdır. Zərbələr Tu-95 və Tu-160 strateji bombardımançılardan indirilib. Məlumatlara görə Rusiya bombardımançıları aviasiya təmiri zavoduna 6 raket bıraxıblar və onların ikisi hava hücumunda müdafiə sistemləri vasitəsilə zərərsizləşdirilə bilib, lakin digər raketlər zavoda düşüb. Zavod işləmədiyindən zərər çəkənlərin olmadığı deyilir, lakin bina tamamilə yararsız hala düşüb.